Hər kəs salam, mən Sərraf, kanalıma xoş gəlmişsiniz. Bu gün də yepyeni bir video ilə qarşınızdayıq. Bu günkü videomuzda da yanımda nənəm var. Nənə, necəsən? Nənə, yaxşısan? Yeni il necə ki, yaxşı keçdi. Lav, ala keçdi, ala. Yeni il gəlib ki, haradan ala keçdi? Yeni il təzə ildir da. İndi neçənci ildir? 2200. Neçənci ildir? 2200. 2200? Hə. 2200-cü ildir. 2020-ci ildir. Neçənci il? 2020-ci il. 2020? 2020. Səs eləmə, orada altdan bilməm nə inirsən orada, sakin. Nənə, yeni ilin necə keçdi? Yaxşı keçdi, məndə də yaxşı keçdi. Sağ ol, sağ ol. Yaxşı keçdi, əla, hə. Əla. Süper. Nənə, bugün nə edəcəyik? Kino çəkərik. Nə kinosu? Video çəkərik. Dinin, TikTok çəkərik. TikTok çəkərik. Nə çəkərik? TikTok. TikTok çəkərik bugün. Hə, TikTok çəkərik. Başlayaq. Başlayaq. Keçək videomuza. Keçək. Keçdiyi videomuza. Dostlar, video keçməzdən əvvəl də qısa bir vaxtınız alım. Əgər sizin də qorxulu hekayələrə, qorxulu videolara marağınız varsa, i butona bir kanal buraxacam. Orxan Seyfullayev kanalı. İrəlidə də çox belə qorxulu videolar gələcək. Kanalımda da videolar var. Girib videolarımı bəyənməyi və kanalına abunə olmağı unutmayın. Biz isə öz videomuza davam edək. Başlayaq, nənə. Başlayaq. Keçək birinci videomuza. Keçək. Keç, bax görək. Nə elədi ki? Nə biləm? Əl sürtdürünüzü nədə? Şö? Bayramdır da, zarafat edilir oynayır. Yo, köhnə videolardır bunlar. Bayrama aid deyil heç biri. Hə? Hə, heç biri bayrama aid deyil. Ha, bu şey eləmədi. Al sürtüyorun üzrə getdi də. Şö, qutardı. Hə. Onda keçək növbəti videoya. Keçək. Au, ye. Bu dənə. Siz varam. Nəməs kimdir? Nəməs deyil, görmürsən. Sən səsin, deyişdmədin. Yala. Valla, sən səsindən çəkib. Bana bir dəfə də qoşuram, bax, sən səsindir. Avuyi, siz varam. Mənim adımı niyə çəkdi? Sən səsindən çəkib. Mənim səsimlə niyə çəkib ki? Çəkib de indi, eləməsin. Nə bilim. Sən qəşək tutursan o. Mən. Tut görüm. Sən ondan qəşək tutdun. Mən elə belişi də ondan qəşək verirəm. Da Allah haqqı. Valla. Onda halaldır sən. Halbətdə ki, halaldır. Keçək növbəti videoya. Keçək. Keçdik. Ula para olmasın, olmazdır. Oy. Axırda gördün, nə elədi? Nə elədi? Ayağını qaldırdı yuxarı. Niyə qaldırdı? Mən nə bilim, məqsədi nə idi? Ora para olmasaydı, nə olardı? Yaxşı olardı da. İndi ora paradır, nə demək istəyir ki? Nə bilim, moto da idi. Quşlayacaq. Moto da, moto da verir. Nənə, tanıdın mı qızı? Yox. O oynayan qız da, keçən dəfə deyir, nə? Sən yenirsin. Yaxşı qızdır. Bəs səndə keçən dəfə niyə deyirdin, sən yiyən olsun? Nəysə, keçək növbəti videoya. Keçək. Bu qəşək üstü. Biliyor musun? Mən səni gərçəkdən çox sevmişdim. Çox iyiymişsin! Elləri qaldım, yürəkim yox, kimsən... Sən səsində, sən səsindən çəkim, valla. Eşitmədin. Sən mənim başımdan vırıb deyirsən, o videoda ona çəkib. Haa. Xoşba gəldi, hə bu? Yaxşıdır, yaxşıdır. Mən çıfa demişəm, yaxşıdır. Qız da qəşəngidir, xoşba gəldi. Qız da qız, Allah xoşuma gəldi. Qız da qız, qız da nə? Qız da qəşəng qızdır. Hə, qəşəng qızdır. Hə, qəşəng qızdır. Keçək növbəti videoya. Yaxşı üstür.
keçək növbəti video. Keçək. Keçdik. Yox, başqasıdır. Vurdu da onu. Xoşuna gəldi. Bir dənə sual verim, həmişəki sual. Bu videodan nə başa düşdün? Heç nə başa düşdün. Elə baxıram bunun şəkildən, görürüm nə bilirəm. Bəs onlar qoyun niyə çəkirlər? Mən nə bilim, mənim başım çıxır orada, nə bundan göstərir. Biri burası cırıqdır. Biri şillə çəkir gedir, mən ona nə deyim axı? Biri diz tökür, nə bilim. Biri diz tökür, biri ipini bağlayır, ayaqqabının ipini. Heç mənim başım çıxmır valla. Biri də odaya, o daha orada böyle yapışırlar. Keçək növbəti videoya. Keçək. Keçdik. Özgəni tutmaq yoxdur, geriyə qayıtmaq yoxdur. Göz yandırarsan. Bizdən unutmaq yoxdur, ölümünə sevmək var. Bir ömür onsuz tənha, yaşayan... Hansı xoşuna gəldi? Hansı? Soldakı? O birisindən niyə xoşun gəlmədi? Onda da xoşum gəldi, biraz qarını görüşürdü də. Görüşsün də, nə olar ki? Ha, yaxşı qızdır, ikisi də yaxşı qızdır. Nə yaxşı deyək? Yeniyorsun, nə bilim, kim yiyəcək onu? Xoşuna gəldi bu qızlar? Xoşum gəldi, yaxşıdırlar. Onda keçək növbəti video. Keçək. Gördünüz də şillə vurdu. Acaq elədi. Bax. Oh və, acaq elədi. Allarıma qurban olun, bax. Qıza sataşdı, o da vurdu, acaq elədi. Nənə, qız azada sataşmadı. Oğlan heç orada bilinmir, niyə təpik vurdu ona. Heç başa düşməm. Valla, mən də. O niyə ona təpik vurdu? Gəl bir dəfə də baxa. Qız, oğlana şillə vurur. Oğlan da o birisini təpik vurur, bax. Oxuyur orda. Bax, qoşuram, bax. Bir də bax. Onun belini al vurdu, ona görə orda vurdu. Mumbar elədi onu. Əcəb elədi. Əlinin içindən gəldi. Laf yaxşı elədi. Ayağı ilə vurdu axı. Mənim ürəyimə ox dayıdı. İndi mən də sənə belə eləsəm, mənə də vırsalar sevinərsən, hə? Bir şillə vurarım ona, öldürürəm onu. Sən al vurabilər. Onda keçək növbəti videoya. Keçək, keçək. Neyini yəy? Keçək. Keçdi. Keçdi. O, olan kim diyor da? O, başqasıdır. Keçdi. Keçdi. Geyirəm mən. Hara? Qızla görüşəm. Pox yerə qoş. Niyə? Qalat eləyir, sən onun ağzını təmizləyirsən. Niyə yey, yenə bax. Niyə? İstəmirəm. Niyə də o, nə bu? İstəmirəm, sənin qızdan indi nə işin var axı? O nə deyil? Mən elə danışıram. Sən? Sonsa da düşməm. Sənin səsindən çəkib də. Mənim səsimdən mənim üçün mənə oxşamır. Bir köpüklük də eləyə bilmir. Bir köpüklük danışa bilmir. Necə eləyir? Bir də onu başa düşməcə bilirəm, məsələ mənə. Başqa heç nə başa düşmədi. Sən demirsən də onları. Mən elə danışmamışam, mən dedim, pox yiyib atəşinin ağzı ilə. Mən elə danışmıram. Bu necə danışır? Keçək növbəti videoya. Keçək. Bu da ağırlı qızdı, yaylıq bağlı. Nə, nə, nə? Mən gəlirəm Ukraynaya. Niyə? Burada mən kız var, deyir ki, gəl, ürəyinə istir edirəm də sənin üçün, onunla qalacam. Ah, yürü qız atası ilə. Bu yaxşı idi, bu xoşuma gəldi. Nədir başım bağlamışdı deyə. Başım gəldi. Nədir açıq-saçıq geyinməmişdi, ona görə xoşuma gələr. Onun kim deyib, onlara uğurlar çəkibirlər. Biz çəkmişik, oradan səsimiz qalır orada, götürüb onlar da çəkirlər. Diabır olduq. Ay, nana. Sonra necə çıxarıq? Niyə, nə olur buna? Demişəm, pox yer odasının ağzı ilə. Halaldır. Mən heç kəsdə qorxmuram. Mənim pasportum var. Hamın pasportu var da. Sarı pasportu göstər mənə. Hanı kaşlıqım. Keçək növbəti videoya. Keçək. Keçdik.
Yaylığın düşdü. Tərəkəmə. Hamısı başa idilər o qızlar. Nənə, bu videodan nə başa düşdün? Quran haqqı işlə başa düşürəm. Elə-belə şəkillə baxıram da. Yalanın fırlanlar, bir-birlərini şillələyirlər orada. Ha, işlə şillələdi. Yaylığını da attı oraya. Yaylıq deyildi, kutqa idi. Kutqa idi o. Ha. Başında kepka vardı, kepka. Ha. İndi bunlar niyə belə videolar çəkirlər ki? Nə demək? Nə bilim, valla. Pul alırlar. Da Allah haqqı, pula görə edirlər. Sən pul alsan, çəkərsən belə video. Yox, pulu şirindir, o şirin. Pul versələr belə video çəkərsən, hə? Mən də çəkirəm də. Yox, elə video. Yox, elə video mən qalat edirəm. Əbun oğlanlarda yumruq vürərəm, mən pul yiyirəm. İstəmirəm elə çimi. Sən də gələncədən qızına pox yedizdirirsən də. Keçək növbəti videoya. Keçək. Keçdik. Get off my car. Maroz, maroz. O sənə səsin deyil, o mahnıdır. Hə, bilirəm, maruz, maruz, sadə. Bu uşaqlara nə demək istəyirsən, balaca uşaqlar da hamısı? Nə deyim onlara? Dənin üçün dərsimiz olur. Gedin dərsimiz də, işiniz də məşğul olur da. Maruz, maruz da hamısı bilir maruz o. Maruz demir orada, başqa söz deyir. Nə deyim, bu işin? Nə bilim, xarici mahnıdır. Ha, mən başa düşmürəm. Bəs videodan nə başa düşdün? Heç nədən başa düşmədim. Mahnıdan nə başa düşdün? Maruz, maruz. Bəs videodan? Videonun əvvəlinə göstərdik burada. Görmədin? Yox. Bir dəfə də qoşun. Bir dəfə də qoşun, bax gör, nəsə başa düşürsən. Hazırlaş. Qoşun. Qoş. Qoşdum. Anna qarınca. Nə oldu ki, indi burada? Qoşa qaldılar orada. Qoşa qaldılar. İkisi qaçdı o tarafa, ikisi də qaldı burada. Nə oldu axı indi? Maruz, maruz. Nənə, xoşuma gəlmədi də bu video üçün. Yox, yox, heç fərq. Bu uşaqlara... Bizim marağı çıxmadı. Uşaqlara nə demək istəyirsən? Deyirəm, yaxşı şeylər versin də, mənim də xoşuma gəlsin. Bu xoşuma gəlmədi o üçün. Nənə videolar qutardı, bu axırıncısı idi elə. Yalan. Hə, qutardı. Necə idi video, xoşuma gəldi? Allah çəkərlərin canı ilə sağ eləsin, çəkərlərin canı ilə sağ eləsin. Nə deyim? Allah bizim əlimizdən, gözümüzdən işıq versin, əlimizdən güc versin. Amin inşallah. Üzün ömürlü olsun, Allah onlara da can sağlığı versin, bizdə də üzün ömür can sağlığı. Dinc deyən də dinc deyən, elə altdan axtana. Alınla danışın, amin. Qaldır əlimi, hə, burada danış, hə. Hə, üzün əmirli olsun, Allah bizdə xər versin, onun xərini görək. Allah onlara da can sağlığı versin. Dənəndə videonu bəyəndirsəz bəyənməyi və kanala abunə olmağı unutmayın. Kanala abunə olun. Kommunal borclarımızı ödəyin. Borclarımızı ödəyin, kanalın borclarınızı ödəyin. Kommunal borc... Kommunal borclarınızı ödəyin. Zarafat edin, dənən kanala abunə olun. Kanala abunə olun. Kanala abunə olun. Kanala abunə olun. Kanala... Bizə səs verin. İki ildi video çəkin, nə öyrə dənmədim. Belə deyirəm, ay bala, mən tanışam. Mən burada sadece üçcə danışmıram, mən deyirəm abunə olun. Kanala abunə... Kanala abunə olun. Əfşi ol, sağ olun. Sağ olun, tərdik, sağ olun.